Dəyərli izləyicilərimiz, əlbəttə bu gün özəl günlərimiz çox boldur. Tarixə nəzər yetirsək, 24 sentyabrda əlamətdar günlərimiz var. Amma ən özəl günlərdən biri elə beynəlxalq, əlbəttə ki, eşitmə məhdudiyyətlərinin günü olması mənim diqqətimi daha çox cəlb edir. Çünki bu sahədə sosial şəbəkələrdə olan dostlarım həddən artıq çoxdur və eyni zamanda YouTube səhifəsində izləyə biləcəyiniz Hüdudsuz adlı bir film var ki, o filmi əminəm ki, mütləq izləməlisiniz. Bir, onu mənim dəyərli dostum, rejissor Natiq Axund çəkib, İkincisi isə sizin üçün də faydalı məlumatlar var. Bu məlumatlar nədən ibarətdir? Elə Natiqin təqdimatında. Natiq, xoş gəlib, səfa gətirmişsən. Buyur, səninlə həmişə görüşməyə şadır. Salam, mənim həmişəni çox xoşdur, Füzə xanım, necəsiz? Təşəkkür edirəm, çox sağ ol. Və eyni zamanda, Natiq, mənim özümə də maraqlıdır ki, nəyə görə səni, bax, nə təsirləndirdi səni ki, bax, bu Hüdudsuz filmini artıq yaratdın? Belə deyək, öncə üzr istəyirəm, yəni bildiyimə görə bugün həm də bizim bayramımızdır. Bəli. Azərbaycanın müstəqil dövlətlər birliyinə daxil olduğu gündür. Mən sizi, həmçinin bütün kollektivizi və bütün Azərbaycan xalqını təbrik edirəm. Və o ki, qaldı Hüdudsuz filminə. İlk onu deyə bilərəm ki, bu Book Trailer Festivalında nümayiş olundu. Biz Azərbaycanda ilk dəfə olaraq keçirilirdi Book Trailer Festivalı. Demək, biz hansısa bir mövzuya müraciət etməliydik və bu mövzu, demək, kitab treyleri, yəni gedirdi, book treyler. Biz, demək, hansısa bir kitaba müraciət etməliydik və təbii ki, heç bir filmdə, yəni mövzu mənim üçün təsadüfi bir şey ola bilməz. Yəni, ümumiyyətlə bu belədir mən aləmində. Yəni, o yüzdən biz götür-qoy elədik hansı kitaba, kimə müraciət eləyək və hansı mövzuya müraciət eləyək. Və biz gəldik, dayandıq, Nik Vujicic, yəni Amerikada hamımızın tanıdığı, bəli, özü qüsurlu olmağına baxmayaraq insanlara motivasiya edir və insanlara daha optimistik, daha yüksək əhval-ruhiyyə ötürür, bəxş edir. Və biz ona müraciət elədik, təbii ki, təsadüfi deyildi. Hamımız yaşayırıq, görürük ki, insanlar, adətən sağlam insanlar həyatda daha çox problemləri özlərinə dartırlar və çox narahat olurlar, çox məyus olurlar. Amma əksinə, filmdə də izləmişsinizsə, orada da qüsuru olan insanlar əksinə onlara daha çox optimistiyə dəvət edir. Hətta sən o filmində balaca bir sirri açım ki, sən çəkdiyin arabaçılar, dəyərli dostlarım, bir çox dəyərli dostlarımı bir araya yığmışsan. Birinci, sevindim, çünki özümün tanıdığım simaları gördüm. İkincisi, ona görə ki, onların həyatda nə qədər pozitiv olduğunu mən həqiqətən də gözəl bilirəm və onlar orada həyatda yaşadığı həqiqətləri göstərirdilər. O bir ssenarilaşmış, yalandan gülüşlər, pozitivlik deyildi. Bu bir həqiqət idi. Üçüncüsü isə mənə maraqlıdır. Bu qədər fiziki məhdudiyyətli insanları bir araya toplamaq çətin olmadı ki? Xeyr, belə deyək də, ümumiyyətlə bizim işimiz təbii ki, kənardan hamısı bilir, yəni çətin olur, çətin görünür. Amma insan sevdiyi işlə məşğul olanda, yəni o çətinlikdən də zövq alır. Biz, belə deyək, getdik onların bir məktəbində görüşdük və sağ olsunlar, orada da bizə həmçinin şərait yaratdılar və biz orada həqiqətən o uşaqlarla görüşdüm. Mən deyərdim ki, onlar çox yüksək əhval-ruhiyyədə olan insanlardır. Əslində, yenə deyirəm, ruhən çox yüksək əhvalda olan insanlardır və onlarla işləməkdən çox zövq aldıq. Biz elə, belə deyək də, çox az bir zamanımız var idi, 3 gün təxminən festival az qalmışdı, 3-4 gün və bunun içində biz işimizi bitirməliydik və orada da elə məktəbə gəldik, onların orada müəyyən hərə bir sənətlə məşğuldur və həmin məktəbdə demək olar ki, biz elə həmin günü çəkişi elədik və bitirdik. Oradakı çəkişi, təbii ki, kənarda şəhərdə olan çəkişlərdə bir-iki nəfər uşaqlardan gəlib iştirak eləmişdilər. Hətta eşitdiyimizə görə sizin film artıq Amerikada da nümayiş olunub. Bəs bu baxımdan əlbəttə ki, mütəxəssislər nə deyiblər? Bəyənilib yoxsa iradları olub? Belə deyək, ilk öncə bizim özümüzdə, yəni festivalda bu ilk dəfə olaraq keçirilirdi deyək Azərbaycanda. Deməli, Book Trailer Festivalı və orada qaliblərdən olmağı bizi çox sevindirdi. Çünki jüridə oturan Çingiz Abdullayevdir, Elxan Cəfərovdur, yəni örmət elədiyimiz insanlar, sənət yoldaşlarımız. Yəni, demək istəyirəm, ilk öncə, amma ondan sonra təbii ki və gözlənilməz bir şey oldu. Sorağı gəldi, bizə çatdı və eşitdik ki, Amerikada çox yüksək qarşılanıb.
Və sonradan hətta bu mövzuda bizim danışıqlarımız oldu. İnşallah, xeyrisi Allahdan, bəlkə ola bilsin ki, müəyyən davamlı bizim bir əməkdaşlığımız olsun. Hətta bir söz deyəcək, mən artıq işarət dilini öyrənməyə başlamışam. Mahmuda da buradan dərin təşəkkürümü bildirirəm. Onun sayəsində anladım ki, Mahmud bir dəfə bizə Xəzər Media Mərkəzinə gəldi, biz bir-birimizlə ünsiyyət qura bilmədik. Çünki yanında bacısı gəlməmişdi, yəni ən az işarət dilini bilən insan gəlməmişdi və biz bir-birimizlə ancaq WhatsApp-la yazışaraq, yan bayana əyləşərək, amma telefonla yazışaraq, çünki ən azından dodaqdan oxumağa bacarmırdı. Və mənim nə qədər çətin olduğumu anladım ki, özümü, çünki axı o mənim dostumdur və mən ən azından onun məni anlaya biləcək dildə öz içimdə olan sözlərimi özümün şəxsən ifadə etməyimi istəyirəm. Bu baxımdan da, dəyərli izləyicilərimiz, hər birimizə tövsiyə edirəm ki, bu çətin bir şey deyil işarət dilini öyrənmək. Çünki bəzən olur ki, həqiqətən də elə insanlar olur ki, ictimaiyyətdə, cəmiyyətdə bilmək olmur bugünün sabahını. Bəlkə Allah eləməmiş, sabah elə bir başımıza iş gələ bilər ki, biz ən azından sözümüzü kiməsə çatdıra biləcəyimiz üçün əldən, mimikalardan, jestikadan istifadə etməyi bacaraq. Bax, elə ona görə də sənin bu balaca filmindən, gözəl bir filmindən uğurlar arzulamaq istəyirəm. Qısa bir epizodu da dəyərli izləyicilərimizə təqdim edərək səndən balaca bir xahiş etmək istəyirəm. Növbəti filmlərində mütləq rol almaq istəyirəm. Əlbəttə ki, bu tam ödənişsizdir. Xeyriyyə məqsədi ilə. Sadəcə olaraq, sənin çəkdiyin hər bir film sosial şəbəkələrdə, YouTube-da böyük bir partlayışla qarşılanır. Çünki sən gündəmə lazım olan mövzuları işıqlandırırsan. Və o mövzularda məni bir balaca parça kimi görsən, yalnız sevinərəm. Mən üzr istəyirəm, bir şey deyim. Əvvəla təşəkkür edirəm ki, siz də könüllü olaraq bu işlərdə, filmlərdə görünmək istəyirsiniz. Bu çox sevindirici haldır, nəyə görə? Çünki bizim komandamızın üzvləri demək olar ki, hamısı fədakar insanlardır. Bəli. Və Amerikalılar üçün də çox maraqlı burası oldu ki, biz bu filmləri, məhz hansı filmi izləmişlər, həmin filmi çox məhdud bir imkanlar çərçivəsində, yəni bunu hamısı bilir, bizdə o imkanlar yox idi, çox məhdud bir imkanlar çərçivəsində demək olar ki, heç bir büdcəsiz, biz sadəcə komandanı yığıb bu işi gördük və fədakar insanların sayı artdıqca mən çox sevinirəm və həmçinin sizə ona görə də çox sağ ol deyirəm ki, bizim filmləri özüm də müşahidə eləmişəm, sosial şəbəkələrdə paylaşırsınız, hətta öz həyatınızda da həyatınızda da tədbiq eləyirsiniz. Bizim Ramazan payı filmindən sonra inanın ki, artıq bir ildir, yəni 2016-ın Ramazanında çəkilmişdi və bir il müddət ərzində biz artıq çox eşitdik bu insanlardan ki, insanlar bunu öz həyatlarında tədbiq edilir və onların içində demək olar ki, tanıdığım insanın, hər kəsin hörmət etdiyi Firuzə xanımı görəndə mən çox şad oldum ki, hətta Firuzə xanım gedib özü bir mağazanın borcunu bağlamışdı ki, o filmdən təsir edəndən sonra. Bəli, həqiqətən də bu filmi mən sizə inşallah bayramlar ərəfəsində təqdim edəcəm və nədən olduğunu danışacam. İndi isə bu filmi qısa bir sir olaraq saxlayıram, amma sizə əlbəttə ki, Hüdudsuz filmini təqdim etmək istəyirik. Qısa bir epizoda izləyirik. Həyatda üzləşdiyin kədərli hadisələr heç də səni məhv etmək üçün baş vermir. Onlar səni gücləndirmək və Tanrının sənin üçün yazdığı missiyanı tamamlamaq məqsədi ilə baş verir. Həyatda uğur qazanmış insanlar öz səhvlərindən nəticə çıxarmış insanlardır. Həyatımın ilk mərhələlərində həyatımı dəyişəcək möcüzəni gözlədim. Sonra anladım ki, özüm həyatlar dəyişən möcüzə ola bilərəm. Gülümsə, mənfi hisslər özündən uzaqlaşdır, sevinç hissini duy, narahatlığı unut, səssizliyə qovur. Ağır acıdan yan keç və həmişə xoşbəxt ol. Kim olmağından, yaxud da hansı çətinliklərlə üzləşməkdən asılı olmayaraq, Tanrı həmişə səninlədir və O, səni hər bir çətinlikdən xilas etməyə hazırdır.